Salam. Bugün dərsimiz rəsmi işgüzar üslubdur. Rəsmi işgüzar sənədlərin dil təzahürünə rəsmi işgüzar üslub deyilir. Bu üslubda fikir yaxud informasiya müəyyən standart formalarda və olduqca yığcam şəkildə verilir. Rəsmi işgüzar üslubda obrazlı ifadələr işlədilmir. Fərdi nitq ünsürlərindən mümkün qədər az istifadə olunur. Rəsmi işgüzar üslub hamı üçün eynidir, standartdır. Bu üslubun şifahi forması olmur və bu üslubun lüğət tərkibi nə qədər yığcam, sintaksisi nə qədər məhduddursa, normallığı da o qədər möhkəmdir. Milli rəsmi işgüzar üslub başqa funksional üslublara nisbətən gec formalaşmışdı. Bunun da əsas səbəbi o olmuşdur ki, Azərbaycan dili uzun illər dövlət dili səviyyəsində işlənməmişdi. Əvvəlcə ərəb və fars dilləri, daha sonra isə rus dili dövlət dili funksiyasını daşımışdı. Bu üslubun lüğət tərkibi yığcam, sintaksisi isə məhduddur. Rəsmi işgüzar üslub müəyyən tarixi təkamül prosesinin məhsuludur. Buna görə də bu üslubda bir sıra arxaik sözlər və köhnəlmiş sintaktik qəliblər uzun müddət qorunub saxlanılır. Hər hansı bir dilin dövlət dili olması dövlətin rəsmi işgüzar üsluba münasibəti ilə müəyyən edilir. İdarə və müəssisələrdə rəsmi ünsiyyət dövlət dilində olur. Beynəlxalq münasibətlərdə də dövlət bu dillə təmsil olunur. Rəsmi işgüzar üslubun əhatəsi, rəsmi sənədlərin dili və işgüzar sənədlərin dili olaraq iki yerə bölünür. Rəsmi sənədlər dövlət yaxud hökumət təşkilatlarının tərtib etdiyi və xüsusi qaydada təsdiq olunan, rəsmiləşdirilən sənədlərdir. Sənədlər ona rəsmi xarakter və hüquqi qüvvə verilməsi məqsədi ilə rəsmiləşdirilir. Rəsmiləşdirmə sənədin imzalanması, təsdiq edilməsi və ona mühür vurulması vasitəsilə həyata keçirilir. Hər bir dövlətin ən mühüm rəsmi sənədləri onun konstitusiyası, qanunları, qərarları, hökumətin sərəncamları, nazirlərin əmrləri və s. kimi sənədlərdir. Rəsmi sənədlər mütəxəssislər tərəfindən hazırlanır, müzakirə olunur və qəbul olunur. Bu sənədlər mühüm hüquqi məzmun daşıyır. Dövlət daxili münasibətlər bu sənədlərin köməyi ilə həyata keçirilir. Rəsmi sənədlər millətin dövlətçilik mədəniyyətini əks etdirir. Buna görə də həmin sənədlərin mükəmməl tərtibinə xüsusi diqqət yetirmək lazımdır. Rəsmi sənədin əsas şərti sənədin həcmindən asılı olmayaraq dilinin yığcam olmasıdır. Quruluşuna görə rəsmi sənədlər fəsillərə, bölmələrə, maddələrə, bəndlərə bölünür. Azərbaycan ədəbi dilinin rəsmi üslubu əsasən 19-cu əsrdə, yəni milli ədəbi dilin sabitləşməsi dövründə formalaşmağa başlamışdı. Tarixən başqa üslublarla müqayisədə bu üslub nisbətən zəif olmuşdu. İndi müstəqil dövlətçiliyimizlə bağlı dilimizin bütün rəsmi dairələrdə mütləq və məcburi işlənməsi ilə əlaqədar olaraq rəsmi üslub daha da inkişaf etmişdir. Bugün Azərbaycan dili Azərbaycan Respublikasının dövlət dilidir. Bu, həm ədəbi dilimizin, həm də bütün üslubların sürətli inkişafı üçün təminat yaradır. Rəsmi sənədlərdə dilin maksimum mükəmməlliyi gözlənilir. Fikrin aydınlığına, bir mənalılığına xüsusi diqqət yetirilir. Müxtəlif cür anlaşılan sözlərə, cümlələrə yer verilən sənəd nöqsanlı hesab olunur. Rəsmi sənədlər mühüm hüquqi məzmuna malik olub, eyni zamanda tarixi əhəmiyyət daşıyır. Dövlətlər arası və dövlət daxili münasibətlər məhz bu sənədlərlə tənzimlənir. İşgüzar sənədlər xüsusi dövlət əhəmiyyəti daşımayan, ancaq bu və ya digər konkret məsələ ilə bağlı tərtib edilən sənədlərdir. Bu sənədlərə əsasən ərizə, tərcümə-i hal, bildiriş, protokol, izahat, reklam, etiket və s. aiddir. Rəsmi sənədlər bir qayda olaraq mütəxəssislər tərəfindən tərtib edildiyi halda, işgüzar sənədlərin bir çoxunu hər bir şəxs özü hazırlamağı bacarmalıdır. İşgüzar sənədlər çox vaxt hazır formada olur. Bu, sənəddə artıq söz və ifadələr işlətməmək, imla xətalarına, qüsurlu cümlələrə yol verməmək, və artıq vaxt sərf etməmək üçün çox vacibdir. Bunun üçün də müəyyən formaları, standartları mənimsəmək tələb olunur. Rəsmi sənədlərə nisbətən işgüzar sənədlər həcmcə adətən kiçik olur. Bu sənədlərdə bəhs olunan məsələ barəsində daha aydın və konkret məlumat verilməsi tələb olunur. Rəsmi və işgüzar sənədlərin
bəzi ortaq cəhətləri var. Belə ki, rəsmi və işgüzar sənədlər birlikdə əməli yazı adlanır. Bu sənədlərdə fikir müəyyən standart formalarda və olduqca yığcam şəkildə verilir. Rəsmi və işgüzar sənədlərdə obrazlı ifadələr işlədilmir. Bu sənədlərdə bir sıra arxaik sözlər və köhnəlmiş sintaktik qəliblər uzun müddət qorunub saxlanılır. Həmçinin bu sənədlərdə feillər adətən əmr, vacib, şərt və xəbər şəkillərində olur. Sənədlərdə rəsmi və qeyri-rəsmi ifadələr də işlədilir. Rəsmi işgüzar üslubun təzahür formaları bədii, elmi və ya publisist üslubdakı janrları xatırladır. Həmin üslublarda hər janrın öz dili və özünəməxsus ifadə vasitələri olduğu kimi, rəsmi işgüzar üslubun təzahür formasının da öz quruluşu və dili olur. Rəsmi və işgüzar sənədlərin dilində ifadə qəlibləri əsas yer tutsa da, bəzən bu xüsusiyyətlər fikri daha ötkəm, obrazlı etmək xatirinə pozula bilir. Bu zaman daha çox cümlədə söz sırasının pozulması, yəni inversiya hadisəsi baş verir. Rəsmi işgüzar üslubun ən geniş, yayılmış və həmçinin ən sərbəst forması məktubdur. Məktublar məzmunca müxtəlif olurlar. Məsələn, dövlət xadimlərinin bir-birinə yazdığı məktublar və qeyri-rəsmi şəxslərin yazdığı məktublar. Dövlət xadimlərinin bir-birinə yazdığı məktublar rəsmi üslubun bütün tələblərinə cavab verir. Yəni, bunlar rəsmi sənəd sayılır. Qeyri-rəsmi şəxslərin məktubları isə, məsələn, qohumların bir-birinə yazdığı məktublardır. Bu məktublarda fərdi dil ünsürləri, məişət üslubuna xas olan söz və ifadələr geniş istifadə olunur. Bu cür məktublar işgüzar sənəd sayılır. Tərcümə-i halın yazılışında da ikili gözünü göstərir. Belə ki, tərcümə-i hallarda rəsmi işgüzar üslubda yazılmış tərcümə-i hal və yaxud elmi və publisistik tərcümə-i hal olaraq iki yerə bölünür. Rəsmi işgüzar üsluba aid tərcümə-i hal hər hansı adi bir şəxsin tərcümə-i halıdır. Məsələn, bizim özümüzün, yəni özümüz haqqında yazdığımız tərcümə-i hal. Amma elmi və ya publisistik tərcümə-i hal isə dövlət xadimlərinin, şairlərin, alimlərin tərcümə-i halıdır. Bu cür sənədlərdə obrazlılığa, təsvirçiliyə, tarixi mədəni əhatəliliyə geniş yer verilir. Hər bir üslubun özünə məxsus əlamətləri var. Bu əlamətlər funksional üslubları bir-birindən fərqləndirir. Məsələn, bədii üslub. Bədii üslub üçün əsas göstərici onda obrazlılığın, emosionallığın olmasıdır. Elmi üslub üçün isə məntiqlik, ardıcıllıq, dəqiqlik, konkretlik əsas göstəricidir. Publisistik üslubun əsas göstəricisi aydınlıq, təsirlilik, anlaşılılıq, məişət üslubu üçün nitqin sərbəstliyi, təbiilik, yığcamlıq əsas göstəricilərdir. Rəsmi işgüzar üslubun əsas əlaməti fikrin standart və yığcam formada verilməsi, fərdi nitq ünsürlərindən qaçılmasıdır. Rəsmi işgüzar üslubun digər funksional üslublardan fərqinə baxaq. İşgüzar üslubun digər funksional üslublardan əsas fərqlərindən biri odur ki, burada leksik xüsusiyyətlər fərqlidir. Yəni, burada konkret sahələrə aid sözlər, terminlər işlədilir. İşgüzar üslubun leksik xüsusiyyətlərindən danışarkən onu da qeyd etməliyik ki, bu üslubda dilimizdə mövcud olan bəzi standartlar, ştam şəkli almış ifadələr tez-tez işlədilir. Məsələn, işgüzar üslubda yerinə yetirmək, müzakirə etmək, irəli sürmək, təsis etmək, nəzərdə tutmaq kimi və s. bu kimi ifadələr geniş istifadə olunur. Bu hazır ifadələrin işgüzar üslubda işlədilməsi, sənədlərin dilinin aydın olmasına və asan düşülməsi üçün vacibdir. Hər bir şəxs gündəlik həyatında rəsmi və işgüzar sənədlərdən geniş istifadə edir. Bugünkü dərsimiz bu qədər. Sağ olun.